Bu gözəlliyi görəndə dərhal vloq çəkməyə başladım. Bugün rəfiqələrimlə bir yerdə gəzməyə çıxdıq. Hava soyuq olduğu üçün mola gəldik. Burada çox gözəl, fərqli bir məkanda çay içdik. Mən ilk dəfə sublimə edilmiş çiyələyin dadına baxdım. Üzərində olan Belçika şokoladı çox sərt idi. Əvvəl xoşuma gəlmədi, amma sonra çox xoşuma gəldi. Burada operator xanım mənə deyir ki, kadra kulok düşür. Amma qəşəng düşdüm deyə bu hissəni silmədim. Mən də deyirəm bunu əvvəldən deyərdin də. Bundan sonra başqa sublimə edilmiş meyvələrin dadına da baxmaq istədim. Qeyd edim ki, buranın servisi çox yaxşı idi. Məkanın adı Moq Coffee Roaster, reklam deyil bu arada. Kafedən çıxıb mağazaları gəzdik. Özümə batinka almaq istəyirdim, amma tam ürəyimcə olan model tapmadım. Hamısı bir-birinə bənzəyirdi. Bir-iki dənə model pis deyil idi, amma uzun şalvarla giyinəndə kişi ayaqqabına oxşur. Ona görə heç birini almadım. Sonra paltar mağazasına girdik. Mənə Trendyoldan aldığım köynə ilə giyinmək üçün çəhrayı mayka lazım idi. Onu buradan aldım. Yemək yeyib çay içəndən sonra biraz qarnım çıxdı. Burada elə bir hamiləyəm, amma hamilə deyiləm. Köynəyin modeli belədir. Evə gələndə çox yorğun idim. Qızımı yatızdırıb, makiyajımı silib yatdım. Abunə olmağı unutmayın. Hələlik.